إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد Əziz qardaşlarım, hamınıza, eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsiyyət edirəm. Bugün biz sizə İslam alimlərindən biri İbn Teymiyyə rahiməhullahın həyatından danışacaq. Hicri tarixi ilə 6-cı əsrin ortalarında kəlam elmi sürətlə yayılmağa başladı. Yetdikcə buna fəlsəfə ruhu qarışdı. Allahın zatının və sifətlərinin ağılla isbat edilməyə cəhd göstərilməsi böyük xətalara yol açdı. O zaman kitab və sünnənin sağlam və təsirli bir şəkildə anladıla bilməsi üçün imanı güclü, elmi əhatəli və araşdırmaları dərin olacaq bir alimə ehtiyac var idi. Bu alim, Quran və sünnənin Allahın ad və sifətləri mövzusunda olan məlumatlarının tam yetərli olduğuna inanan biri olmalı, zəkası və dərin savadı ilə fəlsəfənin özünü və ruhunu tanıyan birisi olmalı idi. Qədim Yunan filosoflarının sözlərini və düşüncələrini elmi bir şəkildə tənqid edə bilməli, onların xətalarını görə bilməli idi. Bu alim firqələrin, məzhəblərin çox incə fikir ayrılıqlarını bilməli, kəlam elminin bütün tarixini və inkişafını tanımalı idi. Bu alim Quran və sünnənin daha üstün olduğunu isbat etməli, zəka, isbat gücü və anlayış qabiliyyətinə sahib olmalı idi. Ha belə, geniş fikirli və çox araşdırmalar aparan birisi olmalı idi. Həmin vaxt İslam dini xarici və daxili təsirlərə məruz qalmışdı. Başqa dinlər arasında öz dinlərinin doğruluğunu sübut etmək və İslama qarşı çıxmaq üçün yeni bir dinamiklik meydana gəlmişdi. Onlar bu mövzularda kitablar yazmağa başlamışdılar. Bunlara cavab vermək üçün o dinləri araşdıran, onları dərindən bilən, səmavi kitabları və onların təhrif etdiklərini mükəmməl bir şəkildə qavrayan, İslamın doğruluğunu elmi bir şəkildə sübut edə bilən bir alimə ehtiyac var idi. Bütün bunlarla yanaşı, qeyri-müsəlmanlara qarışmaqdan, xarici təsirlərdən, alimlərin tənbəllik və qafilliklərindən dolayı xalq arasında kafir inanclar və davranışlar yayılmışdı. Tövhid və əsl din üzərinə pərdə çəkilmiş və bunlar getdikcə undulmağa başlamışdı. Övliyə və salih insanlar haqqında digər dinlərdə olduğu kimi ifrata varmalar meydana gəlmişdi. Allahla qul arasında vasitə düşüncəsi dərinləşmişdi. Cahillik dönəmində olan düşüncələr müsəlmanlar arasında geniş yer almışdı. Əməli salih insanların qəbirləri yanında Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin qadağan etdiyi bir çox şeylər artıq insanlar tərəfindən edilməyə başlamışdı. Bu dövrdə elmi dəlillərlə onların batil əqidəsini tənqid etmək gücünə malik olan, qəlbində İslam həyəcanını daşıyan, İslamın düşmənlərinə qarşı mübarizə aparmaq qeyrətinə sahib olan əsl
tövhid inancına bütün gücü ilə dəvət edə biləcək Rabbani bir alimə ehtiyac var idi. Bu alimin ağlı tövhidlə şirkin fərqini çox gözəl anlamalı, cahilliklə bağlı olan hər bir şeyi tanıya bilməli idi. Bu alim sağlam inancı və doğru etiqadı açıq söyləməklə o dövrün insanların düşmənçiliyinə və alimlərin fərqli fikirlərinə fikir verməyən birisi olmalı idi. Quran və sünnə ilə yanaşı, dinin sağlam və ilk qaynağını, ilk dövrlərdəki vəziyyətini dərindən bilən birisi olmalı idi. Ha belə, digər dinlərin necə dəyişdiyini çox yaxşı bilən bir alim olmalı idi. Müsəlmanları Quran-ı Kərimin göstərdiyi yola, İslamın ilk yüz illiyindəki inam və davranışlarına geri qaytarmağa, sahabə və tabiinin bütün davranışlarına görə hərəkət etməyi yönətmək üçün durmadan mücadilə edən birisi olmalı idi. O zaman təriqətçilərin içinə qədim Yunan və Hind fəlsəfəsi girmişdi. Bunlar İslamın iman düşüncələrinə elə qarışmışdı ki, onları bir-birindən ayırmaq çox çətin olmuşdu. Bu təhlükənin qarşısını almaq və İslam şəriətini qorumaq üçün güclü iman sahibi olan islahatçı bir alimə ehtiyac var idi. Bu islahatçı alim o insanların gücündən, əlaqələrindən qorxmadan onları tənqid etməli və xətalarını açıq şəkildə deməli idi. Təhsil və elm sahəsində elə bir dəyişiklik əmələ gəlmişdi ki, öz firqəsinin fiqh qaydalarından zərrə qədər kənara çıxmaq böyük günah hesab edilirdi. Quran və sünnəyə yalnız öz fiqh məzəblərinin gözü ilə baxılırdı. Zaman və şəraitin dəyişməsi ilə birlikdə çoxlu yeni problemlər ortaya çıxmışdı. Bütün bunlar haqqında fitva vermək, onlara aydınlıq gətirmək üçün İslamın bütün fiqh xəzinəsini tam olaraq bilmək lazım idi. Bu vəziyyəti düzəltmək üçün elə bir hədis, fiqh və üsul bilicisinə ehtiyac var idi ki, o, bütün İslam mədəniyyətini və İslam mənbələrini bilməli, Quran və hədisləri insanları heyrətləndirəcək dərəcədə əzbər bilməli idi. Hədisləri, onların dərəcələrini, onların toplanılıb yazıldığı əsərləri bu kişinin bilmədiyi hədis hədis deyildir, deyidiriləcək səviyyədə bilməli, müştəhidlərin fikirlərini və fikir ayrılıqlarının hansı dəlillərə əsaslandırdıqlarını və dəlillərin mənbələrini hər an xatırlaya biləcək qədər bilməli idi. Həmçinin fərqli məzhəblərin incəliklərini, o məzhəbi öyrədən və onlara fitva verən insanlardan daha çox bilməli idi. Dilçilik elmində də həmçinin nüfuzlu birisi, tənqidçi və söz sahibi olmalı, ərəb dilinin dərinliklərini bilməli və bu sahədəki xətaları asanlıqla görə biləcək bir qabiliyyətə malik olmalı idi. Hafizəsi də ilk hədis alimlərini xatırladacaq qədər güclü, zəkası Allahın qüdrətinin bir əlamətidir deyiləcək qədər mükəmməl, elmi Allahın sonsuz bir vergisinə işarə olmalı, şəxsiyyəti İslam ümmətinin böyük insan yetişdirməsinə işarə olmalı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin mənim ümmətim bir yağış kimidir, bilinmir əvvəli mi daha xeyirlidir, yoxsa sonu mu? Hədisini təsdiq edici olmalı idi. Bununla yanaşı, həyatını bir qəhrəman kimi yaşamalı, həm qələm, həm də qılınc sahibi olmalı. Dövrünün hökmdarları qarşısında haqq nə olursa olsun onu söyləmək cəsarətinə sahib olmalı idi. Bu adam elm məclislərindən, kitabxanalardan, məscidlərdən, münaqişə məclislərindən, həbsxanalardan tutmuş, döyüş meydanlarına qədər hər bir şəraitdə heç bir vəchlə dəyişməyən, hər yerdə sevilən, dəyər verilən və liderliyi qəbul olunan bir kimsə olmalı idi. Həmin dövrdə elə bir insana ehtiyac var idi ki, o, həyatının hər anında mücahid olmalı, elmi araşdırmaları və islahatları sərhəd tanımamalı idi. Beləliklə,
Bu insan İslam dünyasında öz dərin elmi və gözəl əxlaqı, habelə qoyub getdiyi əsərləri və yetişdirdiyi tələbələri İbnül Qeyyim, İbn Kəsir, Əz-Zəhəbi, İbn Rəcəb, İbn Müflih, Əl-Mizzi, Əl-Bəzzar, İbn Əbdülhədi, İmamuddin Əl-Vasiti, Nəcmuddin Ət-Tufi kimi tarixi şəxsiyyətlərlə tanınacaq, əsrlər boyu dillər əzbəri olacaq Şeyxülislam Təqiyyüddin Əbul-Abbas Əhməd İbn Əbdülhəlim İbn Teymiyyə oldu. Rahiməhullah. İbn Teymiyyə rahiməhullah hicrətin 661-ci ilində Rabiyül-Əvvəl ayında Hərran şəhərində anadan olmuş, 7 yaşına dək orada yaşamış, sonra da atası onu götürüb Dəməşq şəhərinə köçmüşdür. İbn Teymiyyə hələ uşaq ikən Quran-ı Kərimi əzbərləmişdi. Quranı əzbərləməyə başladıqda qonşuluğunda yaşayan bir xeyir əhli oğluna 40 dirhəm verib deyir. Apar bunu ver Əhmədə. Ola bilsin ki, bu onu bir az da həvəsləndirsin. De ki, atam hər ay sənə 40 dirhəm verəcək. Lakin İbn Teymiyyə, rahiməhullah, bu pulu götürməkdən imtina edir. Və deyir, mən Quranı əzbərləməyə başladıqda Allaha əhd vermişəm ki, bunu ancaq onun rizasını qazanmaq üçün əzbərləyəcəyəm. Və bunun müqabilində heç nə almayacağım. Hələ uşaq ikən onun çox güclü hafizəyə malik olduğu hər tərəfə yayılır. Bundan xəbər tutan Hələb alimlərindən biri Dəməşqə gəlir. Şəhərdə bir dərziyə rast gəlir və ona deyir, eşitmişəm, bu şəhərdə Əhməd İbn Teymiyyə adlı hafizəsi çox güclü olan bir uşaq yaşayır. Gəlmişəm onu görüm. Dərzi ona deyir, bu yol, o dediyin uşağın dərsə getdiyi yoldur və o hələ gəlməyib. Otur bir qədər gözlə, o gəlib buradan keçəndə onu görərsən. Yaşlı Hələb şeyxi oturub onu gözləyir. Çox keçmədən bir dəstə uşaq gəlib oradan keçir. Onda dərzi həmin şeyxə İbn Teymiyyəni göstərir. Şeyx uşağı yanına çağırır və onun əlindəki lövhəni götürüb onun üzərinə 11 hədis yazır. Sonra ona bu hədisləri oxu deyir. İbn Teymiyyə o hədisləri bir dəfə oxuduqdan sonra şeyx onları silir və ondan həmin hədisləri əzbərlədən və ondan həmin hədisləri əzbərdən söyləməsini xahiş edir. O da bir-bir bu hədisləri şeyxə danışır. Sonra şeyx lövhəyə bir neçə isnad yazır və ona bu isnadları oxu deyir. İbn Teymiyyə o isnadları oxuduqdan sonra şeyx onları silir və ona həmin isnadları deməyi buyurur. O da bir-bir bu isnadları şeyxə deyir. Onda şeyx ayağa qalxıb onun üçün dua edir və deyir. Allah bu uşağa ömür versə, o böyük alim olacaq. Belə hafizəsi olan birisini görməmişəm. Həqiqətən də o alimin təxmin etdiyi kimi olur. İbn Teymiyyə rahiməhullah 22 yaşında böyük alimlərin qarşısında ilk mühazirəsini verir və bundan sonra ona fitva vermək üçün izin verilir. İbn Teymiyyə rahiməhullah Quranı əzbərlədikdən sonra hədisləri əzbərləməyə başlayır. Hələ uşaq ikən İmam Əhmədin Müsnəd əsərini, Həbələ Buxari və Müslimin səhihlərini, həmsinin Abu Davudun, Tirmizinin, Ən-Nəsainin, İbn Macənin, Dərəqutninin sünənlərini və başqa hədis kitablarını əzbərləyir. İbn Teymiyyə rahiməhullah Rasulullah sallallahu əleyhi və səlləmi olduqca çox sevirmiş. Onun adını çəkdikdə həmişə ona salavat və salam deyərmiş. O, Rasulullah sallallahu aleyhi və sələmə böyük ehtiram göstərər, onun buyruqlarını yerinə yetirər və onun sünnəsini yaymaq üçün əlindən gələni edərmiş. O, həmişə deyərmiş. Fitva verən hər kəsin özünə deyil, sözünə istinad edilir.
yalnız Allahdan və onun Rasulundan, sallallahu aleyhi və səlləmdən başqa. Yəni, kimliyindən asılı olmayaraq, əgər adam şəriətə aid bir söz deyərsə, onun dediyini ispat etmək üçün dəlil tələb edilməlidir. Yalnız Allahdan, o onun Rasulundan, sallallahu aleyhi və səlləmdən başqa. Allahı və onun Rasulunu, sallallahu aleyhi və səlləmi sevən adamı, əlbəttə ki, Allah da sevər. O ona xeyir nəsib edər. Axı Peyğəmbərimiz sallallahu aleyhi və səlləm öz hədisində buyurur, Allah kimə xeyir nəsib etmək istəsə, onu dində fəqih edər. Yəni, bu dini ona öyrədər. İslam alimlərinin əksəriyyəti İbn Teymiyyəni bu dini ən yaxşı bilən alimlərdən hesab edir. İbn Teymiyyə rahiməhullah Rasulullah sallallahu aleyhi və səlləmi o qədər çox sevirdi ki, onun hədislərinin hamısını bilir, səhihini zəifindən ayırd edir və bu hədislərdə buyurulanlara əməl edirdi. Hətta mühəddislər onun haqqında deyərdilər ki, İbn Teymiyyənin bilmədiyi hədis hədis deyil. İbn Teymiyyə rahiməhullah Quran-ı Kərimin ayələrini tələbələrinə şərh edərkən bəzən bir ayəni bir kitab şərh edərmiş və həmin dərs 6 saat davam edərmiş. Məsələn, Ər-Rəhman ərşin üzərinə ucaldı ayəsini təxminən 500 səhifəli kitabda şərh etmişdir. Ən təəccüblüsü də budur ki, bütün bunları o vədahətən, yanında heç bir kitab olmadığı halda hafizəsindən danışarmış. İstinad etdiyi hədislərin mənbələrini, onları rəvayət edən sahabələrin adlarını əzbərdən deyərmiş. Bəzzar rahiməhullahın dediyinə görə, İbn Teymiyyənin 50 cilddən çox təfsiri varmış. Hədisləri də İbn Teymiyyə rahiməhullah həmsinin bu cür ətraflı izah edərmiş. Məsələn, nüzul hədisini 500 səhifəlik bir kitabda şərh etmişdir. İbn Teymiyyə rahiməhullah Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini dərindən bilən, səhihini zəifindən ayırd edən, onlardan düzgün nəticə çıxaran və dəqiq hökmlər verən bir müştəhid idi. Belələri barədə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm demişdir. Allah kimə xeyir nəsib etmək istəsə, onu bu dində fəqih edər. Yəni, bu dini onu öyrədər. Təsəvvür edin. İbn Teymiyyə rahiməhullah dərs əsnasında istənilən bir hədisi deyəndə, onun hansı sahabə tərəfindən rəvayət edildiyini, hansı hədis kitablarından nəql edildiyini, onun səhih yaxud həsən və ya zəif olduğunu əzbərdən deyərmiş. Bütün bunlar tələbələri tərəfindən qələmə alınmış, sonra da kitab halına salınmışdır. 8 əsrdir ki, onun kitabları oxunur və çox güman ki, bundan sonra da qiyamətə dək oxunacaqdır. Bəzzar rahiməhullah Əl-Ə'ləmul Əliyyə fi mənaqibi İbn Teymiyyə adlı kitabında yazır ki, İbn Teymiyyə İslam dininə xələl gətirən hər bir batil firqəyə rəddiyə yazmışdır. Sonra Bəzzar bu kitablardan bəzilərini misal çəkib deyir. 12 cilddə olan Təlxisut Təlbis ələ əsasit təqdis kitabı. Şeyxülislam bu kitabda Ər-Razinin Təsisut Təqdis kitabına rəddiyə verir. İbn Teymiyyə onun bu kitabını Təsisul Cəhmiyyə adlandırır. İbn Teymiyyənin bu 12 ciltli kitabından bu günümüzdə cəmi 2 cildi çap edilmişdir. Hal-hazırda bu kitabın təqribən 8 cildi təhqiq edilir. Qalanı isə mövcud deyil. İbn Teymiyyənin kitablarından həmsinin fəlsəfəçilərə yazdığı rəddiyəni 11 ciltli Dər'u Təarudul Aql və Nəql əsərini, həmsinin nəsranilərin şübhələrinə verdiyi cavabı 6 ciltdə olan Əl-Cavabu Səhih Limən Bəddələ Dinul Məsih adlı kitabını, Habilə Rafizilərə və Qədərlərə verdiyi rəddiyəni, 9 cilddə olan Minhəcü Sünnətin Nəbəviyyə kitabını misal çəkmək olar. Eləcə də 7 cilddə olan Minhəcül İstiqamə Vəl-İətidəl, Əs-Sarimul Maslul Ələ Şətimin Rasul, Əl-Fərqü Beynə Əuliyyə-Rəhmən və Əuliyyə-İş-Şeytan, İqtidar Sıratil Müstəqim və digər kitablarını misal göstərmək olar. Ümumiyyətlə, Şeyxülislamın
200-dən çox adda kitab olmuşdur. Bu kitablar arasında ən məşhur və ən faydalı kitablarından biri də Əl-Əqidətül Vasitiyyə kitabıdır. Bu kitabın yazılma səbəbinə dair məşhur bir hadisə baş vermişdir. Rəvayət edilir ki, bir nəfər İraqdakı Vasit şəhərindən İbn Teymiyanın yanına gəlib ondan Əhlüsünnə və Cəmanın əqidəsinə dair müxtəsər bir risalə yazmasını xahiş edir. Lakin İbn Teymiyyə, rahiməhullah, bundan imtina edir. Və sələf imamlarının artıq bu mövzuda neçə-neçə kitablar yazdıqlarını bildirir və onlara bu kitabları oxumağı məsləhət görür. Gələn adam israr etdikdə İbn Teymiyyə rahiməhullah əsrlə məğrib arasında Əl-Əqidətül Vasitiyyə kitabını yazır. Əgər siz bu kitabın tarixçəsinə nəzər salsanız, görərsiniz ki, tarix boyu müsəlmanlar bu kitabı əzbərləmiş, ona izahlar yazmış və məscidlərdə bu kitabı aylarla, bəzən də illərlə şərh etmişlər. Müasir alimlərdən biri bu kitabı tərif edərkən deyir ki, biz bu kitabı 2 il yarıma şərh etdik. Ən qəribəsi budur ki, İbn Teymiyyə rahiməhullah əsrlə məğrib arasında yazdığı bu kitabı hafizəsindən yazmışdır. İbn Teymiyyə rahiməhullah ancaq Əl-İxlas surəsini ayrıca bir kitabda şərh etmişdir. İbn Teymiyyə rahiməhullah Quran ayələrini bədahətən təfsir edərmiş. Kitaba baxmadan. Bir gün əşarilərdən bir dəstə onun yanına gəlib, Allahın isim və sifətlərinə dair batil yozumlar deyir. İbn Teymiyyə də onlara belə cavab verir. Mən sələf alimlərinin təfsirlərindən 100-dən çox təfsir oxumuşam. Lakin heç birində sizin dediyiniz təfsirə rast gəlməmişəm. Diqqət edin, İbn Teymiyyə rahiməhullah demək istəyir ki, bu batil yozum Tabari, Qurtubi və başqa bu kimi məşhur sələf təfsirçilərinin heç birinin təfsirində zikr edilməmişdir. Diqqət edirsinizmi? Allahın yetişdirdiyi bu Rabbani alim yəqin bilir ki, bu batil yozum o təfsirlərin heç birində zikr edilməyib. Yəni, 100-dən çox təfsirin hamısı yadındadır. Allah xatırını deyin görək. Bir dənə sadə təfsir, məsələn, Səadinin təfsirini başdan axıra dək, oxumusunuzmu? İndi bir düşünün, görün o zaman belə insanların vaxtında nə qədər bərəkət olmuşdur. Rəvayət edilir ki, Şeyxülislam İbn Teymiyyə gün ərzində bir neçə yerdə mühazirə verərmiş. Bəzən 6 saat dayanmadan danışarmış. Bir məclisdə tələbələri bir kitab yazar və o kitabda olan dəlillərin hamısını hafizəsindən danışarmış. İndiki dövrdə yarım saatdan çox İslamdan danışanda bir çox insanların qəlbi sıxılır, tez yorulurlar. Halbuki həmin adamlar başqa bihudə işlərə, ələl xüsus da əyləncələrə saatlarla vaxt sərf etdikdə əksinə qəlbləri rahatlıq tapır. Bundan zövq alırlar. İndi özünüz bu dövrdə vaxtın nə dərəcədə bərəkətsiz olduğunu bir düşünün. Bəzzar rahiməhullah deyir ki, İbn Teymiyyənin fikhi məsələlərə dair olduqca çox fitvalar olmuşdur. Tələbələri onun 40 mindən çox məsələyə dair fitvalarını bir yerə toplamış və bundan 17 ciltli kitab çap etmişlər. Əgər siz İbn Teymiyyənin Məcmual Fətava əsərinə diqqət yetirsəniz, görərsiniz ki, Şeyxülislam bir çox fitvaların sonunda deyir. Bu sualın cavabını vermək üçün əlimizdə bir neçə vərəq, yaxud cəmi bir vərəq vardır. Demək istəyir ki, əgər daha çox vərəq olmuş olsaydı, cavabı daha ətraflı vermək olardı. Bəzzar rahiməhullah yazır ki, Şeyx Salih Təceddin Muhammed İbni Duri şeyxin məclisində iştirak etdiyini və orada şeyxin kəramətinin şahidi olmuşdur. Kəramətə baxın. İbn-i Duri deyir ki, biz məclisdəykən zimmə əhlindən birisi sual vermək məqsədi ilə içəri daxil olub, İbn Teymiyyənin önünə bir vərəq qoydu.
Həmin vərəqdə 8 beytdən ibarət, qafiyələri də tə hərfi ilə tamamlanan, qədəri inkar edən şeir parçası var idi. Adam bu şeiri yazmışdı ki, İbn Teymiyyəni məclisdə pərt eləsin. Lakin bu dini qoruyan Allah bu şübhənin cavabını verməkdə İbn Teymiyyəyə yardım edir. İbn Teymiyyə rahimahullah şeiri oxuyub, bir qədər düşündükdən sonra bir neçə vərəq götürüb onun üzərinə bu şübhəyə cavab yazır. Biz onun bu cavabı nəsr üslubunda yazdığını güman etdik. Heç ağlımıza da gəlməzdi ki, Şeyxülislam rahimahullah bu cavabı nəzmə çəkir. Özü də həmin şeirin vəznində. Qafiyələri də tə hərfi ilə tamamlanır. Nəhayət şeyx 148 beytdən ibarət şeirlə bu şübhəyə cavab verdi. Sonralar bu beytlər qalın-qalın kitablarda şərh edilib. Bununla da qədəri firqəsinə rəddiyələr verilib. Müasir alimlərdən Şeyx Abdurrahman Əs-Sədi rahimahullah bu 148 beyti Əd-Durratul Bəhiyyə Şərhül Qasidatü Təiyyə Fil Müşkilətül Qadəriyyə adlı kitabında şərh etmişdir. Budur kəramət. İbn Teymiyyə rahimahullah Ərəb qramatikasını da dərindən bilirdi. Rəvayət edilir ki, Misirdə Əbu Həyyan adlı nəhv elmini, yəni Ərəb qramatikasını, çox güclü bilən alim var idi. Əbu Həyyan həmişə İbn Teymiyyəni tərifləyirdi. Bir gün İbn Teymiyyə rahimahullah Misirə gəlir və cəmaat onun başına yığışır. Əbu Həyyan da onların arasında olur. Hər kəs özünə qaranlıq qalan suallar barədə Şeyxülislamı müraciət edir. Əbu Həyyan da həmçinin nəhv elmindən ona sual verir və onunla münaqişə edir. İbn Teymiyyə onun istinad etdiyi dəlilin yanlış olduğunu, ərəb sözünə aid olmadığını bildirdikdə, Əbu Heyyan təəccüblə deyir, sən nə danışırsan? Bu dəlili Sibavəh öz kitabında qeyd edib. Sibavəh də dilçilərin imamı sayılır. İbn Teymiyyə də ona belə cavab verir. Məyər Sibavəh nəhv elmində peyğəmbərdir, məyər bizə ona tabi olmaq vacib buyurulub, Sibavəh öz kitabında 80-dən çox yerdə xəta edib. Bu xətalardan nə onun, nə də sənin xəbərin var. Əbu Həyyan bu sözü eşidəndə heyrətə gəlir və qəzəbli halda qalxıb gedir. Bəli, İbn Teymiyyə rahimahullah ərəb dilinin özəyi, təməli sayılan Quran-ı kərimi və hədisləri gözəl bildiyinə görə nəhv elmini də, yəni ərəb qramatikasında onlardan daha yaxşı bilirdi. Bəzzar rahimahullah deyir ki, İbn Teymiyyə əqidə məsələlərinə daha çox önəm vermiş və bu mövzuda daha çox kitablar yazmışdı. Mən ondan bunun səbəbini soruşduqda, o mənə belə cavab vermişdi. Fiqhi məsələlər bir-birinə bənzər məsələlərdir. Adam belə məsələlərdə təəssübkeşlik etmədən alimlərdən bir qisminə təqlid edə bilər. Lakin əqidə məsələlərində mən görürəm ki, filosoflar, batinilər, ateistlər, qədərilər, nuseyrilər, cəhmilər, hululilər, mücəssimələr, müşəbbihələr, ravəndilər, kulləbilər, səlibilər və s. bidətçilər əqidə məsələlərini təhrif etmiş və insanları zəlalətə salmış, savadı olmayanların çoxu onlara uymuşlar. Bu batil fikirləri görəndə mənə aydın oldu ki, onlar öz batil şübhələri ilə Muhammed s.ə.v-in gətirdiyi pak və ali İslam şəriətini puç etmək istəyirlər. Düşünürəm ki, onların şübhələrini dəf etməyə və batil fikirlərini rədd etməyə qadir olan hər bir İslam alimi bu yöndə onlarla mübarizə aparmalı, onları susturmalı və zəlalətə düşmüş insanları haqq yola qaytarmaq üçün əlindən gələni etməlidir. İbn Teymiyyə rahimahullah firqələr barədə çox geniş məlumatı olan
Rabbani bir alim idi. Hətta bəzən bəzi firqələr gəlib onunla münaqişə etdikdə onlara öz kitablarında olan heç özlərinin xəbəri olmadığı batil fikirləri bildirər, sonra da həmin fikirlərin batil olduğunu ispat edərdi. Hətta deyərmiş ki, batil əhli öz batil fikirlərini sübut etmək üçün Allahın kitabından bir ayə və ya Rasulullah sallallahu aleyhi və səlləmdən bir hədis gətirərsə, həmin ayəni və hədisi izah edib bunun onun öz əleyhinə olduğunu ispat edərəm. İbn Teymiyyə rahimehullahın münaqişələrinə belə Allah təbaraka və təalə bərəkət vermişdi. Belə ki, onun tələbələri həmin münaqişələrin bir çoxunu kitab halına çevirmiş, sonra da gələcək nəsillər o kitablardan faydalanmışdır. Gəlin bu münaqişələrdən bir neçəsini xatırlayaq. Rəvayət edilir ki, Quranı məxluq sayan əşarilərdən bir dəstə sultana şikayət edib İbn Teymiyyəni həbsxanaya salarlar. Sultan onları bir nəfərin cavabını verə bilmədiklərinə görə utandırdıqda onlar məclis qurur və İbn Teymiyyənin həmin məclisə gəlməyini tələb edir. Dalınca adam göndərirlər. Lakin İbn Teymiyyə məclisə gəlməkdən imtina edir və deyir, əgər sözləri varsa, gəlib burada, zindanda desinlər. Mən onların ayağına getməyəcəyim. Onlar bir daha onun yanına adam göndərib, israrla onun gəlməsini tələb etdikdə, İbn Teymiyyə deyir, mən onların məclisinə getməyəcəyim. Lakin onların fikrinin bir neçə yöndən batil olduğunu sənə söyləyəcəyim. Birinci dəlil budur. İkinci dəlil budur. Üçüncü dəlil budur. Dördüncü dəlil budur. Belə-belə dəlilləri saydıqda adam onun sözünü kəsib deyir. Dayan, dayan. Mən bunları yadda saxlaya bilməyəcəyim. Onları bir vərəqə yaz. Aparım, verim onlara. Beləliklə, İbn Teymiyyə rahimehullah onların fikirlərinin batil olduğunu ispat edən 90 dəlil yazır. Ən qəribəsi budur ki, zindandaykən yanında heç bir ədəbiyyat olmadığı halda rahimehullah bu ayələri və hədisləri, habelə onların mənbələrini və izahlarını həmin vərəqlərə yazıb əşarilərə göndərir. Hazırki günümüzdə bu dəlillər şərhi ilə birlikdə təhqiq edilərək qalın bir kitabda çap edilmişdir. Həmsinin bir misal da çəkəyik. Rəvayət edilir ki, Hicrətin 705-ci ilində, Rəcəb ayının 8-də qazılar və fəqihlər İbn Teymiyyəni sultanın köməkçisinin məclisinə çağırıb ondan onun əqidəsi barədə soruşurlar. Onda İbn Teymiyyə rahimehullah Əl-Əqidətül Vasitiyyə kitabını məclisə gətizdirir və deyir, bu kitabı mən 7 il bundan öncə hələ tatarlar Şama yürüş etməmişdən qabaq yazmışam. İbn Teymiyyənin bu kitabı həmin məclisdə oxunub müzakirə edildikdən sonra onlar bu yığıncağı təxirə salmaq qərarına gəlirlər. Ona cavab verə bilmirlər. Nəhayət Rəcəb ayının 12-si, yəni 4 gündən sonra, cümə günü, namazdan sonra bu müxaliflər Səfiyyuddin Əl-Hindini də götürüb məclisə gəlirlər. Bu alimi gətirirlər ki, onunla mübahisə eləsin. Səfiyyuddin bu mövzuda İbn Teymiyyə ilə münaqişə edir. Lakin məğlub olur və məyus halda məclisi tərk edir. Bir müddət sonra həmin müxaliflər Kəmaluddin İbn Zəmləkani məclisə dəvət edirlər. O da bu mövzuda İbn Teymiyyə ilə münaqişə edir. Lakin sonunda məğlub olub, məyus halda məclisi tərk edir. Əgər tarixə diqqət yetirsəniz, görərsiniz ki, Allah subhanahu wa ta'ala o dəstənin, o müxaliflərin dediyinə bərəkət verməyib. İbn Teymiyyə rahimehullahın Aqidətül Vasitiyyə kitabını isə 8 əsrdir ki, insanlar sevə-sevə oxuyur, əzbərləyir və onu başqalarına öyrədir.
Yeri gəlmişkən qeyd edək ki, İbn Teymiyyə rahimehullah heç bir münaqişədə məğlub olmayıb. Allah həmişə onu qalib çıxarıb. Gəlin, onun necə ədalətli alim olduğundan da misal çəkək. Rəvayət edilir ki, İbn Teymiyyəni zindana atdıran bidət əhlindən biri vəfat edir. Həmin vaxt İbn Teymiyyənin yaxınlarından biri gəlib ona, gözün aydın olsun, filan kəs öldü deyir. O isə qəzəblənir. Sən müsəlmanın ölümünə mi sevinirsən, deyə ona etirazını bildirir. Nəhayət zindandan çıxdıqdan sonra həmin adamın ailəsinə baş çəkir, onlara təsəlli verir və bu gündən nə ehtiyacınız olsa, onu mən ödəyəcəyəm, deyir. Budur, qardaşlar, ədalətli mövqe. Allahdan qorxan mömin bəndənin ədalətli mövqeyi. Həmsin, rəvayət edir ki, İskəndəriyyədə bir qrup bidət əhli əmirə şikayət edib İbn Teymiyyəni zindana atdırırlar. 8 aydan sonra, hicrətin 709-cu ilində, Ramazan bayramında Sultan Nasır Misirə daxil olur və Şəvval ayının 8-i İbn Teymiyyəni zindandan azad edir. Həmin vaxt Sultan İbn Teymiyyəyə müxalif olanların böyüyünü cəzalandırmaq istədikdə İbn Teymiyyə ona öz etirazını bildirir. Ona müxalif olanların yaxşı işlərini xatırladır və onları əfv etməyi xahiş edir. Beləliklə də Sultan onları əfv edir. Budur Allahdan qorxan alimin ədalətli mövqeyi. Məlumat üçün deyim ki, İbn Teymiyyə rahimehullah həyatı boyu 7 dəfə həbs olunub. Bir misal da bu böyük alimin şücaətkarlığından çəkək. Demək, Tatarların ordusu Hicri tarixi ilə 699-cu ildə Şama girir və Hələb şəhərini zəbt edir. Həmin vaxt Sultan və yan yörəsindəkilər Şamı tərk edirlər. O zaman orada ancaq zəiflər və bir də haqq yolda olan alimlər, o cümlədən də İbn Teymiyyə rahimehullah onun tələbələri qalır. Qazan xan Şama daxil olduqda Şeyxülislam İbn Teymiyyə yanındakılara mən gedib onunla danışacağam deyir. Cəmaat onun Allaha olan təvəkkülünə heyrət edir. Gündə 70 min adam qılıncdan keçirən zalimin huzuruna getmək əlbəttə ki, hər adamın işi deyildi. Cürət tələb edirdi. Nəhayət, İbn Teymiyyə rahimehullah özü ilə bir dəstə təxminən 20-30 nəfər götürüb Qazan xanın yanına gedir. Xanın çadırına yetişdikdə İbn Teymiyyə içəri daxil olmaq üçün izin istəyir. Və hamısı xanın huzuruna daxil olur. Qazan xan ərəb dilini bilmirdi. Lakin xanın yanında tərcüməçisi var idi. Həmin vaxt İbn Teymiyyənin yanında olanlardan biri, daha dəqiq desək, tələbələrindən biri, Əbu Bəkr Əl-Bəlisi, rahimehullah, rəvayət edir ki, İbn Teymiyyə içəri daxil olan kimi Qazan xana yaxınlaşıb dedi, biz eşitmişik ki, sən özünün müsəlman olduğunu iddia edirsən. Ətrafında da müəzzinlər, qazılar, imamlar və şeyxlər doludur. Buna rəğmən sən bizim məmləkətimizi viran qoymusan. Sənin baban və atan kafir idi. Lakin bununla belə verdikləri sözün üstündə durdular. Bizimlə əhd bağladılar. Əhdlərinə xilaf çıxmadılar. Məmləkətimizə dəymədilər. Sən isə söz verdin, amma verdiyin sözə əməl etmədin. Vəd verdin, sonra da vədinə xilaf çıxdın. Əbu Bəkr Əl-Bəlisi deyir ki, həmin vaxt biz libasımızın ətəyini üzümüzə tutduq ki, indi İbn Teymiyyənin boynunu vuracaqlar və onun qanı üzümüzə sıçrayacaq. İbn Teymiyyənin zəhmli görkəmi və təqvayla dolu kəlmələri Qazan xanı silkələdi. O tərcümətçisindən bu kimdir deyə soruşdu. Qazan xana İbn Teymiyyənin kim olduğu xəbər verildikdən və onun dediyi sözlər tərcümə edildikdən sonra xan dedi.
Mən heç vaxt belə bəlağətli çıxış eşitməmişəm. Onun sözləri mənim qəlbimə yeridi. Qadınlar hələ beləsini doğmamışlar. Sonra Qazan xan üzünü İbn Teymiyyəyə tutub dedi. Bizim üçün dua et. İbn Teymiyyə əllərini qaldırıb dedi. Allahım, əgər sənin bu qulunun vuruşmaqda məqsədi ancaq sənin kəlməni ucaltmaq, sənin dinini yaymaq, İslama və onun əhlinə kömək etməkdirsə, ona kömək ol. Ona zəfər bəxş et. Ona məmləkətləri fəth etməyi və o yerlərdə hökumranlıq etməyi nəsib et. Yox, əgər bunu etməkdə məqsədi özünü göstərmək və ad san qazanmaq, öz sözünü uzatmaq və müsəlmanları alçatmaqdırsa, onda onun səltənətini darmadağın et. Ordusunu pərəmpərən et. Onu və onun yanındakıları yerlə ehsan et. İbn Teymiyyə dua etdikcə, Qazan xan əllərini qaldırıb amin deyirdi. Nəhayət o çıxıb getdikdə, yanındakı qazılardan biri Nəcmuddin İbn Sasra və digərləri İbn Teymiyyəyə dedilər, sən az qala bizi də, özünü də məhv edəcəkdin. Burdan o yana biz səninlə getməyəcəyik. Çünki Qazan xan indi bizə dəymədi. Nümayəndə olduğumuza görə. Arxamızda adam göndərib bizi öldürtdürə bilər. İbn Teymiyyə rahimehullah da onlara belə cavab verir. Siz onsuz da ömrü boyu məndən uzaq durmusunuz. İndi də mənim sizə ehtiyacım yoxdur. Allah mənə yetər. Tatarların arasındakı zadiganlar Qazan xanın İbn Teymiyyənin duası ilə təbarruk etdiyindən xəbər tutduqda yığışıb onun arxasınca gedirlər. Gedirlər ki, İbn Teymiyyədən onlar üçün də dua etməsini xahiş etsinlər. Beləliklə də xeyir bərəkətə nail olsunlar. Beləcə, 300-ə yaxın zadəgan onun yanına gəlib, ondan onlar üçün də dua etməsini xahiş edirlər. İbn Teymiyyə rahiməhullah həyatı boyu müsəlmanlara ancaq yaxşılıq etmiş, Allahın nazil etdiyi səhih əqidəni və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini hər cür təhrifdən qorumuş, Allahın ona öyrətdiyi elmdən müsəlmanlara öyrətmiş, İslamda layiqli tələbələr yetişdirmiş, 200-dən çox faydalı kitablar ərsəyə gətirmiş, öz əxlaqı və ədalətli mövqeyi ilə həmişə insanlara nümunə olmuş. Ha belə, əli açıqlığı və mülayim davranışı ilə qəlbləri isinişdirmiş, nəhayət öz şücaətkarlığı ilə İslamı və İslam əhlini müdafiə etmişdir. Bu yolda canından keçməyə hazır olmuşdur. Lakin, bütün bu yaxşılıqlara rəğmən, ömrünün sonunda bir dəstə elm əhlinin fitnəsinə məruz qalır. İbn Abdülhədi, rahiməhullah, İbn Teymiyyənin üstünlüklərindən bəhs edən Əl-Uqudu Durriyyə adlı kitabında o hadisələr barədə belə yazır. Hicrətin 726-cı ilində qəbirləri ziyarət etmək məqsədi ilə səfərə çıxmaq məsələsi bir qrup elm əhli tərəfindən müzakirə edilir və məsələdə təbii ki, İbn Teymiyyənin rəyi də önəmli idi. İbn Teymiyyə bu məsələni İqtida Sıratul Müstəqim kitabında ətraflı izah etmiş və qəbirləri ziyarət etmək məqsədi ilə səfərə çıxmağın batil rəy olduğunu bildirmişdi. Lakin bununla belə, ondan bu məsələyə dair bir daha aydınlıq gətirməsini, fikrini söyləməsini tələb edirlər. İbn Teymiyyə rahiməhullah əvvəlki rəyində sabit qaldığını və heç vaxt bu rəydən dönməyəcəyini bildirdi. Bu cavabından sonra onun barəsində dedikodular yayılmağa başladı. Bir çoxları ondan üst sevirdi, salamı kəsdi. Elə bir fitnə baş qaldırdı ki, hətta bəzi elm əhli Diməşqdə bir araya toplanıb onu cəzalandırmaq qərarına gəldilər. Onlardan bəzisi İbn Teymiyyənin məmləkətdən qovulmasını, bəzisi onun şallaqlanmasını, bəzisi edam olunmasını, bəzisi də həbs edilməsini təklif etdi. Nəhayət o azğınlar sultanın yanına gəlib onu edam etmək təklifini irəli sürdülər.
Lakin Sultan Nasir bu təklifi rədd etdi və onun Dəməşq qalasında həbs edilməsini əmr etdi. Beləliklə, Şeyxülislam İbn Teymiyyə rahimahullah hicrətin 726-cı ilində Şaban ayında həbs olundu. Həmin vaxt sultanın adamları gedib İbn Teymiyyəyə həbs qərarını oxuduqda İbn Teymiyyə gülümsəyib dedi: "Mən belə olacağını güman edirdim. Bunda mənim üçün böyük bir xeyir var." İbn Teymiyyənin həbsindən 2 ay sonra onun fitva verməsinə qadağa qoyuldu. Və bu qərar cümə günü Dəməşq məscidində elan edildi. Bu hadisədən bir neçə gün sonra Şaban ayının ortalarında o dövrün qazısı onun dostlarından bir çoxunun həbs edilməsi barədə qərar çıxartdı. Onlardan bir qisminə işgəncə verildi. Bəziləri də gizlənmək məcburiyyətində qaldılar. İbn Teymiyyə rahimehullah düz 2 il, 3 ay və bir neçə gün həbsdə qaldı və elə orada da vəfat etdi. Vəfatından 3 ay öncə sultanın əmri ilə onun qələmini və kağızını əlindən aldılar. Həmin vaxt İbn Teymiyyə öz dostlarına kömürlə belə bir məktub yazdı: Bismillahirrahmanirrahim. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Allaha həmd sənalar və şükürlər olsun ki, biz artan nemətlər içindəyik. Allahın gördüyü işlərdə İslam üçün zəfər vardır. Bu da Allahın əzəmətli nemətlərindəndir. İslamı bütün dinlərdən üstün etsin deyə öz rəsulunu hidayətlə və həqiqi dinlə göndərən Allahdır. Şahid olaraq Allah yetər. Həqiqətən, şeytan öz tərəfdarlarını Allahın öz peyğəmbərləri və nazil etdiyi kitabları vasitəsilə göndərdiyi dini təhrif etməyə təşviq edir. Allah öz dinini uzatmaq istədikdə ona qarşı çıxan kimsələri meydana çıxarır, öz sözü ilə haqqı bərqərar edir və onun sayəsində batili puç edir. Həqiqətən, batil puçluğa məhkumdur. Şeytanın firqəsi batilə meyl etməklə təkcə Muhammed sallallahu aleyhi və sələmin şəriətinə yox, peyğəmbərlərin hamısının dininə müxalif olmuş sayılırlar. İbn Teymiyyə rahimahullah bu məktubun bir neçə səhifəsində öz dostlarına səhih əqidəni qorumağı və bu yolda sabit qalmağı, ha belə bidətlərdən uzaq durmağı və bidət əhli ilə mübarizə aparmağı nəsihət edir. Nəhayət, məktubun sonunda yazır: Uca Allahın yazdığı qəza o qədərdə çoxlu xeyir, rəhmət və hikmət vardır. Rəbbim istədiyinə öz lütfündən bəxş edir. Həqiqətən də o, hər şeyi biləndir, hikmət sahibidir. Biləsiniz, hər kəsin başına gələn müsibət onun xətalarına görədir. Çünki Uca Allah buyurur: Sənə gələn xeyir Allahdandır, sənə üz vermiş bəla isə sənin özündəndir. Mömin adam daim hər bir halına görə Rəbbinə həmd sənalar edir və günahlarına görə ondan bağışlanma diləyir. Allah ona bir nemət bəxş etdikdə şükr edər və bu onun xeyrinə olar. Başına bir müsibət gəldikdə isə səbr edər və bu da onun xeyrinə olar. İbn Teymiyyə rahimahullah zindanda qaldığı 2 il 3 ay müddətində hər gün 300 oxumaqla Qurani Kərimi 80 dəfə xətm edir. Nəhayət, Əl-Qəmər surəsinin son 2 ayəsini oxuyub bitirdikdə vəfat edir. Həmin ayələrdə Uca Allah buyurur: İnnəl müttəqinə fi cənnətin və nəhər fi məqadi sidqin ində məlikin müqtədir. Şübhəsiz ki, müttəqilər cənnət bağlarında və çaylar kənarında qadir hökmdarın huzurundakı haqq məclisində olacaqlar. İbn Teymiyyə rahimahullah vəfatından qabaq 20 gündən bir qədər çox yataqda xəstə yatır və nəhayət hicrətin 728-ci ilində Zilqida ayının 22-si vəfat edir.
Vəfatından bir neçə gün qabaq vəzir Şəmsuddin onu ziyarət etməyə gəlir və ondan olub keçənlərə görə halallıq istəyir. Onda İbn Teymi ona deyir, mən həm sənə, həm də mənə qarşı olan, mənim haqq olduğumdan qafil olan hər kəsə halallıq verirəm. Sultan Nasir adı halallıq verirəm. Çünki onun məni həbs etməsi öz nəfsi istəyindən deyil, təqliddən irəli gəlib. Mən nəfsimə görə heç kəsdən intiqam almaq fikrində deyiləm. Mən yalnız Allaha və onun rəsuluna, sallallahu əleyhi və səlləmə qarşı gedənlərə və bilərəkdən səhih əqidəni təhrif edənlərə halallıq vermirəm. İbn Teymiyyə rəhiməhullah 67 yaşında Dimeşq qalasında vəfat edir. Yaxınları və tələbələri onun ölüm xəbərini eşidən kimi gedib onu qüsl edir və kəfənləyir. Sonra da cənazəsini götürüb Dimeşq məscidinə gətirirlər. Həmin vaxt Dimeşqin əhalisi qaladan məscidə gedən yol boyu düzülüb onun cənazəsini müşahidə edirlər. İbn Kəsir və İbn Abdülhədi rahiməhumullah yazır ki, onun cənazə namazında 1 milyondan çox adam iştirak edirdi. Belə bir hadisə yalnız Əhməd ibn Həmbəl rahiməhullahın dəfnində olmuşdu. Məscidin içi, bayırı və Dimeşqin küçələri cənazə namazını qılan insanlarla dolu idi. Onu sevən insanların hamısı, hətta sevməyənlər belə cənazə namazında idilər. Zöhr namazının ardından qardaşı Zeynuddin Abdurrahman cənazə namazını qıldırdıqdan sonra onun cənazəsini məzarlığa götürdülər. İndiyə də belə bir izdiham görülməmişdi. Şəhərdə bir nəfər belə qalmamışdı. Hamı dəfində iştirak edirdi. Nəhayət, onu gətirib, qardaşı Şərəfuddin Abdullahın yanında dəfn etdilər. İbn Kəsir və İbn Abdülhədinin sözü burada tamamlanır. Ən qəribəsi bu idi ki, qocalar, qadınlar, körpələr, hətta İbn Teymiyyəni sevməyən, onun əqidəsini bəyənməyən, uzun illər onunla ədavət aparan və onun həbs edilməsinə bais olan kimsələr belə onun dəfnində iştirak edirdilər. Budur, möminin hələ bu dünyada qazandığı uğur. Allah kimi ucaldırsa, onu heç kəs alçalda bilməz. Kimizə alçaldırsa, onu heç kəs ucalda bilməz. 8 əsrdir ki, onun adı anılır. Milyonlarla insan onu xatırladıqca, rahiməhullah deyir. O insanların əksəriyyətinin heç öz babalarına rəhmət oxumaq yadına düşmür. Amma bu böyük şəxsiyyətə rahiməhullah deyirlər. Hicrətin 8-ci əsrində yaşamış məşhur İslam alimi İbn Həcər Əl-Əsqalani onu tərif edərkən demişdir. Öz dövründə ona Şeyxül İslam deyilmiş, indiyə də bu cür tanınmış və bundan sonra da bu ləqəblə dillər əzbəri olacaqdır. Sonda hamımızın adından Allaha dua edib deyirəm. Ey göyləri və yeri yaradan Allahım, dünyada da, ahirətdə də bizim himayədarımız sənsən. Bizim canımızı müsəlman olaraq al və bizi əməli salihlərə qovuşdur. Ey Rəbbimiz, bizə həm bizim özümüzə, həm də valideynimizə əta etdiyi nemətlərə şükür etmək üçün, sənin razı qalacağın yaxşı əməlləri etmək üçün ilham ver və bizi öz mərhəmətinlə əməli salih qullarına qovuşdur. Ey Rəbbimiz, bizə hikmət ver və bizi əməli salihlərə qovuşdur. Sonra gələnlər arasında həmişə yad edilək deyə bizə yaxşı ad qismət elə və bizi nəyin bağının varislərindən et. Ey Rəbbimiz, bizi və bizdən əvvəl iman gətirmiş qardaşlarımızı bağışla. Bizim qəlbimizdə iman gətirənlərə qarşı nifrət və həsədə yer vermə. Ey Rəbbimiz, həqiqətən də sən olduqca şəfqətlisən, rəhimlisən. Ey Rəbbimiz, bizə həm bu dünyada, həm də axirətdə gözəl nemətlər bəxş et və bizi cəhənnəm əzabından qoru.
Subhanak Allahumma wa bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etubu ileyk.